1990-cı ildə yazılmış Oz Sehirbazı fantaziya janrının təməl daşlarından birisidir və uşaq ədəbiyyatının da klassikası sayılır. Deməli, bu nağıl da digər Alice nağılında olduğu kimi və yaxud da ki, Ruhların Qaçışı animesində olduğu kimi bir uşağın yetişkinliyə, uşaqlıqdan yetişkinlik dönəminə keçməsindən bəhs edən hekayəsidir. Yəni bir yetkinləşmə hekayəsidir, belə deyək. Filmin baş qəhrəmanı, bu arada nağılı oxumamışam, amma nağıl PDF şəklində Azərbaycan dilində var, tərcüməsi olduğu da deyilir. Mən filmini izləmişdim illər öncə, yenə təkrar izlədim. Əsasən filmin kamera arxasından danışacağım, yəni bunu bilmirdim bu qədər dəhşətli hekayəsi olduğunu. Və film üzərindən danışacağam. Deməli, filmdə Dorota adlı bir 13-14 yaşlı qızcığaz görürük ilk başlarda və bu qız xalası və əmisi ilə birlikdə yaşayırlar, fermada yaşayırlar və günlərin bir günü dəhşətli bir qasırğa olur və onların evləri havaya uçur və daha sonra qəza olaraq Dorotaların evi cadugarın öldürür, üstüne düşür və öldürür. Bu səhnədən sonra sehirbaz görürük, yaxşı sehirbaz, ağ sehirbaz deyək görürük və Dorotaya deyir ki, sən cadugarı öldürdün, sən qəhrəmansan. Baxmayaraq ki, Dorota deyir ki, yəni mən bunu qəsdən eləmədim, mən eləməmişəm. Burada artıq insan istəmədiyi halda bəzən qəhrəmana dönüşə bilir və əsasən bir insanı öldürmək, yəni artıq yetişkinliyə addım atmaq, məsuliyyət almaq, bir cinayət işləmək, bir öhdəlik almaq, o cinayətkarlıq hissi və eyni zamanda da düşdüyü o fantaziya dünyasından evinə qayıtmaq istəyir. Evinə qayıtmaq istəyi Dorotonun öz kimliyini tapmaqdır. Yəni biz hansı ki o yetkinlik dönəminə keçmək, keçid dövrü deyilir. Uşaqlıqdan yetişkinlik dönəminə keçmək dönəmində özümüzü axtarırıq. Həm fizioloji olaraq, həm də ki bir kimlik axtarışında ümumi olaraq həyatdan, gələcəkdən nə istəyirik, nə olmaq istəyirik, necə birisi olmaq istəyirik, necə yaşamalıyıq və s. Yəni bir davamlı olaraq evinə getmək istəyi, özünü, kimliyini tapmaq istəyidir. Və sehirbaz isə ona deyir ki, sənə sadəcə Oz sehirbazı yardım eləyə bilər. Ona görə get Oz sehirbazını axtar və beləcə onun böyümə prosesini nağıl vasitəsilə, film vasitəsilə izləməyə başlayırıq. Dorota Oz sehirbazını tapmaq üçün yola düşür. Çünki Oz sehirbazı dediyim kimi ona kömək eləyə biləcək tək insandır. Və hansı ki heç kim onu görməyibdir, amma hamı onun çox qüdrətli, hər şeyə güc çatan bir varlıq olduğunu deyir. Və yola düşərkən ilk başda deməli dəmir adamı görür. Bu ardıcıllıqları səhv demiş ola bilər, amma ki, yəni 3 əsas obraz olur orada. Onların da təbii ki metaforları var. Dəmir adam Dorotaya deyirsən, hara gedirsən? Dorota hekayəsini danışanda dəmir adam deyir ki, mən də ürək istəyirəm. Ona görə o da Dorotaya qoşulur bu yolda. Biraz gedəndən sonra saman adam görürlər. Bu saman adam da beyninin olmamasından şikayətlənir. Deyir ki, o zaman mən də gedim Oz sehirbazından özüm üçün beyin istəyim. Və ən yadda qalan obrazlardan biri aslan, qorxaq aslanı görürük. Hansı ki aslandır, yəni ağlınıza aslan deyəndə ilk meşələrin kralı cəsarət olaraq, yəni qorxmaz ən güclü kral obrazı gəlir. Amma burada qorxaq, hər şeydən qorxan bir aslandır və o da cəsarət istəyir. Və o da eyni ilə qoşul Dorota ilə saman adam və dəmir adam birlikdə gedirlər Oz sehirbazından öz istəklərini istəməyə. Bu yol hekayəsində əsasən onların başına, hamısını təbii ki danışmayacağım, filmi çox maraqlıdır, izləyə bilərsiniz. Və müxtəlif macəralar gəlir bunların yol hekayəsində. Daha sonra artıq onlar Oz sehirbazının ölkəsinə gəlirlər və onlar Oz sehirbazı ilə qəbuluna gedəndə, tanış olmaq istəyəndə təsadüfən öyrənirlər ki, Oz sehirbazı əslində bir sirkdə çalışan sıradan bir adamdır. Bu mövzu çox önəmlidir. Oz sehirbazın sıradan bir
insan olması. Çünki o deyir ki, mən sadəcə bir sehirbaz idim, yanlışlıqla bura düşdüm. İnsanlar isə məni gözlərində böyütdülər, belə bir varlıq yaratdılar məndən. Və o da pərdənin arxasında gizlənərək, kimliyini gizlədərək özü üçün belə bir obraz yaradıbdı. Bu, bizim bildiyimiz saxta, avtoritar, hansı ki V for Vendetta'da danışmışdıq ki, diktatorlar özlərini yarı tanrı olaraq mifologiyalardan da bu gəlir. Mifologiyalarda liderlik eləyənlər, xatırlayırsınızsa, İskandinav mifologiyasında var idi. Yarı tanrı obrazlar olur. Yəni hər şeyə qüdrəti çatan, savaşan, nə bilim, üstün güclərlə, bədheybətlərlə, əjdahalarla savaşan, hər şeyə gücü çatan obrazlar olur liderlər, yəni diktatorlar. Diktatorlar, yenə də deyirəm, mediada da, günümüzdə də özlərini, məsələn, Putin və yaxud da ki, Putin'dən çox görə bilirik, mediada davamlı olaraq ayı ilə savaşır, yəni idman eləyir, hər şeyi bacaran, hər şeyə gücü çatan bir media vasitəsilə, artıq media onun əlində olduğu üçün diktator rejimində azad media olmur bizdəki kimi. Məsələn, ASTV-yə də baxanda eynisini görə bilərik ki, azad media olmadığı üçün davamlı olaraq İlham Əliyevi müzəffər, hər şeyə gücü çatan, erməniləri məğlub eləyən, hətta gedək dünyaya müharibə eləyən, onsuz da hər şeyimiz bizim prezidentimizin gücü çatır. Yəni, media bu vasitəsilə bir diktator obrazının tanrılaşdırılması, buradakı oz eynilə o diktatora göndərmədir, hansı ki, onu bu qədər qüdrətli eləyən özü deyil, özünün heç bir özəlliyi yoxdur. İnsanlar ona o qüdrəti veribdir. Və daha sonra onun kimliyini biz anlayırıq. Dorota bu hekayəsində, yol hekayəsində özünü tapmış olur, o məsuliyyəti almış olur, həyatla üzləşmiş olur və böyüyür. Saman adam əslində hekayələrdə də görürük ki, saman adam qorxurdu ki, o beyni yoxdur, beyin istəyirdi. Amma biz anlayırdıq ki, hekayə boyunca da aralarında ən belə məntiqli davranan əslində saman adamdır. Onun istədiyi şey əslində özü olur. Oz sehirbazı ona fərqli bir şey vermir. Yəni onlar öz içlərində olan gücün, öz cəsarətin, ağlın fərqində olmurlar. Ona bu gücü və yaxud da ki, ağlı xarici hər hansısa bir qüvvə, hansısa bir liderin verəcəyinə ümid edirlər. Və yaxud da ki, Dorota öz gücünün fərqində olmur, o xaricdən bir kömək istəyir, güc istəyir. Amma nağılın verdiyi və önəmli edən mesajı da budur ki, bizim axtardığımız şeylər əsasən insanın içində olur, daxilində olur. Necə ki, dəmir adamın ürəyinə ehtiyacı yoxdur, əslində o ürəklidir və yaxud da ki, aslan davamlı olaraq qorxur, amma içərisindəki cəsarətin kral olduğunun fərqində deyil. Yəni, onun o ürəksiz deyil və yaxud da qorxaq deyil, sadəcə əlindəki gücün fərqində deyil və o potensialını bir növ gerçəkləşdirəndən sonra, tapandan sonra, özlərini tapandan sonra anlayırıq ki, insanın axtardığı şey çox vaxt onun özündə olur. Bu səbəbdən, yəni özəlliklə də Dorotonun nağılda bir qəhrəmanın hansısa, yenə də deyirəm, özəlliklə seçdiyi mifologiyalar, nağıllar, bir qəhrəman gəlib hansısa qızı xilas eləmir nağıllarda. Bunu çox sevirəm, bilirsiniz ki. Və burada da Dorotonu hansısa bir qəhrəman filan xilas eləmir. Özü öz məsuliyyət alır, böyüyür, özünü kəşf eləyir. Pərdə arxasında keçəndə isə çox təəccübləndim bu nağılın kamera arxasını öyrənəndə. Həqiqətən çox dəhşətli, film tarixinə keçəcək hadisələr baş verib. Filmin bir səhnəsində Dorota pis cadugarla qarşılaşır və Dorota ilə olan səhnədə bu cadugarın altdan dumanlar verilir və cadugar bu cür yox olmalıdır, yəni fantaziya olduğu üçün. O səhnədə qəza baş verir və o aktrisa yanır. Çox dəhşətli idi bunu eşidəndə və bununla da bitmir. Dəmir adamın orada, onsuz da o geyim çox ağırdı. O aktyordan əvvəl başqa bir aktyora verilibdi bu rol. Amma o dəmir kostyuma görə alümin zəhərlənməsi yaranıb, ağciyərlərində zəhərlənmə yaranıb və aktyor çıxardılıbdı, yəni sağlamlığı zərər gördü. Başqa ikinci bir aktyor filmi canlandırıbdı. Dorotanın hekayəsi isə ən dəhşətlisidir. Çünki Dorota bu filmi canlandıran, daha doğrusu aktrisanın filmi çəkiləndə 16 yaşı olub və o incə görünsün deyə, Yusuf görünüşünə görə ona
yemək verilmirmiş və davamlı olaraq da enerjisi olsun deyə asıllıq yaradan dərmanlar, narkotiklər verilirmiş və bu aktrisa da 49 yaşına, səhv eləmirəmsə, yaşını səhv də deyə bilərəm, həyatını dəyişib və bu filmdə ona o verilən asıllıq yaradan dərmanlara görə həyatı boyu yəni bu dərmanlardan asılı olubdu. Hollywoodda bilirik ki, əslində məşhur uşaqların demək olar ki 99%-nin çox acınacaqlı. Britney Spears-də məsələn mən çox dəhşətə gəlmişdim onun atası ilə olan münasibətləri, istismar olunması. Çünki Britney Spears də uşaqlıqdan star olmuş bir obrazı idi, bir insan idi. Yəni burada da o milyonlarca həyatı məşhurlaşdırılaraq məhv olunan gənclərdən, uşaqlardan birisidir əslində Dorotonun gerçək hekayəsi. Çox acınacaqlı idi. Əslində başqa belə əfsanələşmiş, məsələn, o aktyorların çoxusu sirkdə çalışan, kasıb alt təbəqədən olan insanlar istismar edilibdir və sirkdə bir aktyorun özünü asmasının görüntülənməsi, yəni əfsanələr çoxdur, amma ümumilikdə filmin kamera arxası həqiqətən çox dəhşətlidir, amma eyni zamanda da bir klassikaya çevrilibdir. Yəni 90-cı ildə yazılıbdır kitab. Film isə 1939-cu ildə çəkilibdir bu film. Bu arada buna baxmamışam, amma bu filmin Yeşilçamdan bilirsiniz Ayşəcik, onun türklər adaptasiyasını eləyib, uyğunlaşdırıblar. Yəni o Sehirbazının türk versiyası var. Bəlkə onu da nə vaxtsa baxaram, işimizin adı nə. Yəni bu nağılı özəlliklə uşaqlar üçün kitablarını və yaxud da ki oxuya və yaxud da ki filmini mən düşünürəm ki artıq klassikadır deyə mütləq ki izləməlisiniz.